Kim əgər qoymuş qədəm dünyaya bismillah ilə, yetməlidir cənnəti məvvaya bismillah ilə. Kaf ilə nundan xuda xəlq eyləmişsə aləmi, İbtidadan başlayıb hər ayə bismillah ilə qərq edib. Tufanda qovmi Nuhi əmma zikredən, Nuh gəmisindən çıxıb səhraya bismillah ilə. Vadeyi vəhdətdə söylər ki, mənəm Rəbbin sənin kəlmələr təlim edər Musaya bismillah ilə. Müstəfanın ümmətiyyəm, bir gəmim vardır mənim. Batmaram girsəm əgər dəryaya bismillah ilə. Qoy desin vaiz cəhənnəm ateşindən dəm bədəm. Çün nə qorxum, girmişəm qovqaya bismillah ilə. Fərmana sərraf olub, sən şeyrivə etsən nəzər. Vermişəm zinət özüm Misraya bismillah ilə. Vermişəm zinət özüm Misraya bismillah ilə.